قُلِ اللّٰهَ أَعْبُدُ مُخْلِصًا لَهُ دِينِي. إِنَّ الْحَمْدَ لِلّٰهِ نَحْمَدُهُ وَنَسْتَعِينُهُ وَنَسْتَغْفِرُهُ وَنَعُوذُ بِاللّٰهِ مِنْ شُرُورِ أَنْفُسِنَا وَمِنْ سَيِّئَاتِ أَعْمَالِنَا مَنْ يَهْدِهِ اللّٰهُ فَلَا مُضِلَّ لَهُ وَمَنْ يُضْلِلْ فَلَا هَادِيَ لَهُ أشهد أن لا إله إلا الله وحده لا شريك له وأشهد أن محمدا عبده ورسوله أما بعد عزيز محترم müsəlmanlar Uca Allahın gözəl isimlərinin fikri barəsində olan dərslərimiz davam edir. Bugün Allah Azze ve Celle'nin növbəti isimləri barəsində danışacaq. Əvvələ danışmaq istədiyimiz isim At-Tayyib ismidir. At-Tayyib. Bu isim sünnədə varid olub. Əbu Hüreyrə radiyallahu anhudan gələn hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, Ey insanlar, Allah gözəldir, yalnız gözəl olanı qəbul edir. Allah Peyğəmbərlərin əmr etdiyini müminlərə də əmr etmişdir. Sonra Uca Allahın bu ayəsini oxuyur, Yə əyyüha rüsülü kulu minət tayyibəti və əmədu salihə inni bimə təəməlunə Təəməlunə əlim. Ey elçilər, gözəl nemətlərdən yeyin və yaxşı əməllər, salih əməllər işləyin və həqiqətən də sizin etdiklərinizi bilirəm. Sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm Allahın yenə bu ayəsini oxur. Yə yuhəllədinə əmənu kulu min tayyibəti mə rəzəqnəkum. Ey iman gətirənlər, sizə verdiyimiz gözəl ruzilərdən yeyin. Sonra isə bir kişini xatırladır, hansı ki o kişi səfəri uzun olan birisidir. Uzun səfərə çıxmış, saçı dağınıq, üstü başı toz içində olan və əlini səmaya qaldırır. Ey Rəbbim, ey Rəbbim deyərək çağırır. Yeməyi haram, içməyi haram, geyimi haram və haram ilə bəslənmiş bir insanın duası necə qəbul olunsun? Hədisi İmam Müslim öz səhində rəvayət etmişdir. Və bu hədisdə Allah Subhanahu wa Taala'nın gözəl olduğu bildirilmişdir. Və At-Tayyib isminin mənası, yəni o, bütün eyblərdən, naqisliklərdən ucadır, pakdır. Çünki gözəlliyin əsli ondan ibarətdir ki, çirkinlikdən, murdarlıqdan salamat və təmiz olandır. Allah Azze ve Celle zatı ilə, sifətləri ilə hamısında, zatında və sifətlərində gözəldir. Onun feilləri və sözləri yalnız onun kamilliyindəndir. Və həmçinin də Allah Subhanahu wa Taala'nın hər bir feili, hər bir hərəkəti öz yerinə qoyması, layiq olan yerinə qoyması onun kamilliyindəndir. Və həmçində biz Allah Subhanahu wa Taala'nın gözəl olduğuna etiqad edirik və həmçində daima namaz qıldığımız zaman təşəhhüddə deyirik ki, At-Tayyibat, yəni gözəl şeylər, yəni Allaha aiddir, Allaha məxsusdur. İbn-i Qayyim Rahimullah buyurur ki, o kəlmələrində, fiillərində, sifətlərində, adlarında gözəldir və bu yalnız ona aiddir və o gözəldir. Onun fiilləri gözəl, sifətləri ən gözəl və isimləri də ən gözəl isimlərdir. Onun adı gözəl addır və ondan yalnız gözəl şeylər baş verir və həmçinin ona ancaq gözəl olan şeylər qalxır, ona ancaq gözəl olan yaxın ola bilir və onun sözləri gözəldir və ona gözəl sözlər qalxır, onun feilləri gözəl və həmçində gözəl hərəkətlər, gözəl əməllər ona qalxır və bütün gözəlliklər ona aiddir. Bütün gözəlliklər ona nisbət olunur və bütün gözəlliklər ondandır və bütün gözəlliklər ona tərəf yönəlir. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, həqiqətən Allah gözəldir, yalnız gözəl olanı qəbul edir.
və o ancaq gözəl qullarından gözəl əməllərə qəbul eləyir. Necə ki, oca Allah, necə ki, cənnət əhlinə deyildiyi kimi, Sələmun əleykum, tibutum fəduxuluhə xalidin. Sizə salam olsun, xoş sizin halınıza, əbədə qalmaq üçün buraya daxil olun. Və Allah Subhanahu wa Taala buyurur ki, həqiqətən də gözəl şeylər ancaq gözəl olanlar üçündür. Və doğrudan da Allah Subhanahu wa Taala mütləqən olaraq gözəldirsə, həqiqətən onun dedik ki, kəlimələri, feilləri, sifətləri, adları hamısı gözəldir. Hamısı gözəldir və bu gözəlliyə də yalnız o haqlıdır. Və bu dünyada nə kimi gözəl, yəni gözə görünən şeylər varsa, hamısı Allah Subhanahu wa Taala'nın gözəlliyindəndir və onlara verdiyi gözəllikdəndir. Hamısı onun gözəlliyinin təsirlərindəndir. Gözəlliyinin qoyduğu izlərdəndir. Sonra isə Peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurdu ki, Allah gözəldir, yalnız gözəl olanı qəbul eləyir. Yəni, bu onu göstərək, Allah əməllərdə, sözlərdə gözəl şeylə vəsf olunanları qəbul eləyir. Gözəl olan sözləri əməllərə qəbul eləyir. Və bu, bütün sözləri və əməllərə aiddir. Hər bir gözəl söz və əməli Allah qəbul eləyir. Ona görə mümin yalnız salih əməl, gözəl əməllər işləməli, ancaq gözəl sözlər deməli və gözəl ruzi qazanmalı və həmçində gözəl olan ruzisindən Allah üçün sərf etməli və Allah üçün hədiyyə etməli və Allah üçün paylamalı, Allah üçün sədaqə etməli ən gözəlindən və həqiqətən də bilməliyik ki, yəni gözəllik həm insan əməllərində, həm sözlərində, həm də etiqadında ola bilər. Və buradan belə başa düşmək olar ki, belə anlamaq olar ki, həqiqətən də sözlər, əməllər, etiqadlar gözəl və xəbis qisminə bölünür. Necə ki, Uca Allah bu barədə buyurur ki, Qul lə yəstəvi əl-xabithu və t-tayyibu və ləu əcəbəkə kəsrətul xabith. Deyə, murdar şeyin çox olması sənin xoşuna gəlsə belə, murdarla təmiz şey eyni ola bilməz. Həqiqətən də hənif olan dinimiz gözəl dindir. Həm əqidəsində, həm hökmlərində, həm də ədəblərində və həmçinin də onun əqidəsində gözəl olmağı, onun əqidəsi Allah imana, mələklərə, kitablara, peyğəmbərlərə, axirət gününə, qədərin xeyrinə və şərinə qaydan bir, yəni iman bundan ibarətdir. Əqidənin gözəlliyi də buna qayıdır və bu əqidə də səhih və doğru əqidədir. Bununla insanların qəlbi rahat olur və nəfslər rahatlıq tapır və həmçinin də bu əqidəyə etiqad edənlər və bundan möhkəm yapışanlar doğrudan da istədikləri şeyə nail olurlar və ən uca yəni qayələrə yetişmiş olurlar və həmçinin uca Allahın dedi ki, hökmləri və həmçinin də bu şəriətin ədəbi, əxlaqı gözəldir və beləliklə insanın sözləri ilə, əməlləri ilə, etiqadı ilə insanın dünyası və dini və axirəti gözəlləşmiş olur. Ona görə də insan əqidəsində, etiqadında ən gözəl yolda olmalıdır və həmçinin sözlərində, əməllərində də. Və Allah Subhanahu Taala həmçinin də sözləri iki qismə bölünüb, gözəl sözlər və çirkin sözlər. Əziz ki, bu arada uzallah, buyur ki, daraballahu məsələn kəlimətən tayyibətən kəşəcəratın tayyibə.
Gözəl söz lə iləh illallah gözəl bir ağac kimidir. Həmçinin pis söz barəsində uca Allah buyurur ki, "O məsələ kəlimətin xəbisətin keşəcəratın xəbisə." Pis söz isə pis bir ağaca bənzəyir. Və doğrudan da həqiqətən insan çalışmalıdır ki, ancaq yalnız danışdığı sözlər gözəl sözlər olmalıdır. Həmçinin də xəstə müsəlman qardaşını ziyarət edən bir insan üçün, qardaşı üçün mələklər deyər ki, tıbətə və tabə məmşək və təbəvvətə minəl cənnəti mənzilən. Mələklər xəstə qardaşını ziyarət edənə deyər ki, gözəlləşdiyin, gözəl oldun və ziyarətə getməyin də gözəl oldu və cənnətdə bir yer götürdün. Və həqiqətən müminin bütün halı gözəldir. Onun qəlbi və dili və həmçinin də bədəni və həmçinin də onun qəlbində olan o iman, hansı ki o iman onun dilinə, zikr ilə çıxır və bunda izhar olur və həmçinin də onun imanı sayəsində, nəticəsində görürsən ki, onun bədən üzvləri salih əməllər işləyir və bunlar hamısı imanın səmərələrindən və onun təsirlərindəndir. O da təbii ki, imanın gözəl olmasındandır və müminin gözəl olmasındandır. Və doğrudan da əgər mümin bu dünyada gözəl olarsa əqidəsində, əməllərində, sözlərində, uca Allah onu qiyamət günü gözəl diyara salar. Və o, hansı ki, o diyara ancaq gözəl olanlar gələr. Necə ki, uca Allah mübarədə buyurur ki, اَلَّذ۪ينَ تَتَوَفَّاهُمُ الْمَلَائِكَةُ طَيِّب۪ينَ يَقُولُونَ سَلَامٌ عَلَيْكُمْ اُدْخُلُ الْجَنَّةِ بِمَا كُنْتُمْ تَعْمَلُونَ O kəslər ki, tərtəmiz olduqları halda mələklər onların canını alıb deyərlər, sizə salam olsun, əməllərinizə görə cənnətə girin. Sonra isə qiyamət günü ola bilsin ki, iman əhlindən kimsə günahlarla, xətalarla gəlsin və bu etdiyi əməllərə görə Allahdan bağışlama və tövbə istəsin, lakin Allah onu bağışlamasın. Belə olduğu halda Allah Sübhanahu ve Teala onu cənnətdən saxlayır, hətta onu təmizləyənə qədər. Təmizləyənə qədər, çünki cənnətə ancaq təmiz olanlar daxil olacaq və cənnət çirkin olanları qəbul etmir. Və ki, Allah Sübhanahu ve Teala onu tərtəmiz etdikdən sonra onu cənnətə daxil edəcək. Amma kafirlərə gəldikdə isə onlar qiyamət günü, yəni onların məskəni od olacaqdır və cəhənnəm olacaqdır. Onlar orada əbədə qalacaqlar. Və həqiqətən də cəhənnəm o diyar çirkin bir diyardır, murdar diyardır. Həm sözlər baxımından, həm də əməllər, həm yemək, içmək baxımından doğrudan da çirkin bir diyardır. Və o diyar çirkinlərin diyarıdır. Necə ki, uca Allah bu barədə buyurur ki, لِيَمِيزَ اللَّهُ الْخَبِيثَ مِنَ الطَّيِّبِ وَيَجْعَلَ الْخَبِيثَ بَعْضَهُ عَلَى بَعْضٍ فَيَرْكُمَهُ جَمِيعًا فَيَجْعَلَهُ فِي جَهَنَّمَ أُولَئِكَ هُمُ الْخَاسِرُونَ Allah murdarı pakdan ayırsın, murdarları bir-birinin üstünə qoyub bir yerə yıxsın və onları cəhənnəmdə yerləşdirsin. Ziyanı uğrayanlar da məhz onlardır. Və insanlar qiyamət günü üç halda və sonra isə artıq sonda iki vəziyyətdə olacaqlar. Birinci hal insanın tamamilə gözəl əməllər işləməsi və onun əməlində heç bir çirkinlik olmaması və həmən insan kamil mümin adlanır və sonra isə ikinci insan isə əməllərində tamamilə çirkin və murdar əməllərin olması, onun əməlində heç bir gözəl əməl yoxdur. Bu da təbii ki, kafirlərə aiddir. Üçüncü isə elə insanlar var ki, onların əməllərində həm çirkin,
həm də gözəl əməllər vardır. Bunlar tövhid əhlinin günahkarlarıdır və Allah Subhanahu Taala belə insanları yəni cəhənnəmə daxil edəcək. Onlar orada əbədə qalmayacaqlar. Əksinə yəni onlar pis əməllərinin miqdarında yəni onlar əzab çəkib sonra oradan çıxarılıb cənnətə daxil ediləcəklər və beləliklə sonda artıq iki şey olacaq. Yəni iki diyar olacaq. Yəni tamamilə cənnətdə olanlar və həmçinin cəhənnəmdə olanlar. Allah da sizə ki Allah bizi yəni bizi gözəl qullarına eləsin, hansı ki qiyamət günü bizlərə deyilsin ki, cənnətə girin və sizə heç bir qorxu yoxdur və siz kədərlənməyəcəksiniz. Sadəcə uca Allahın Əşşəf ismi Peyğəmbər sallallahu əleyhi və səlləmin sünnəsində varid olmuş bir isimdir və Buxarı Müslimdə gələn bir hədisdə Aişə radiyallahu anhudan gələn hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm xəstə bir insanı ziyarət etdiyi zaman sağ əlini onun üzərinə qoyub deyərdi ki, Allahumma rabban nas əzhibil bəs vəşfihi və əntə şəfi lə şifə illə şifəuk şifəən lə yuqadiru səqamə. Ey insanların Rəbbi Allahım, bu xəstəliyi aradan qaldır və şəfa ver, şəfa verən sənsən, səndən başqa şəfa verən yoxdur və ona elə bir şəfa ver ki, bundan sonra onda heç bir xəstəlik qalmasın. Şəfinin mənası, bu ismin mənası, yəni şəfa yalnız ondandır və həmçində uca Allah şəfa verəndir qəlbi xəstəliklərə və həmçində şübhələrdə və həmçində insanın şəkkə düşdüyü məsələlərdə bunlar hamısında insana şəfa verən yalnız və yalnız Allah Azza və Cəllədir. Həmçində bədəndə olan xəstəliklərə də şəfa sahibi Allahdır və buna qadir olan odur və şəfa yalnız onun əlindədir. Necə ki, xəlil olan İbrahim Peyğəmbər necə ki, uca Allah onun barəsində öz kitabında buyurur ki, وَإِذَا مَرِدْتُ فَهُوَ يَشْفِينَ Xəstələndiyin zaman mənə şəfa verən odur. Yəni, şəfa verməkdə tək olan və şəriki olmayan odur. Və ona görə də hər bir yəni insana, hər bir qula, mükəlləf olan hər bir kəsə vacibdir ki, bilsin ki və tam yəqinliklə etiqad eləsin ki, şəfa verən yalnız odur və şəfa yalnız onun əlindədir. Necə ki, bunu Peyğəmbər sallallahu əleyhi və səlləm bizlərə bəyan eləyib və şəfa verən yalnız sənsən deyir. Doğrudan da insan səbəblərdən tutur və səbəblərdən yapışır və həmçinin də bu səbəblərlə birlikdə bilməlidir ki, şəfa yalnız onun əlindədir və şəfa yalnız onun izni ilə hasil olur. Allah istədiyinə şəfa verir. İstədiyinə şəfa verir və həmçinin xəstəlik də onun əlindədir. Əmirlər onun əlindədir və məxluqat onun məxluqatıdır. Əmirlər onun əmridir və həmçinin də idarəçilik onun əlindədir. Allahın istədiyi olur və istəmədiyisə olmur. Güc və qüvvət sahibi yalnız odur. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, yəni ey insanların Rəbbi, burada uca Allahın Rəbb olmasına yaxınlaşmaq vardır. Təvəssül vardır ki, uca Allah bütün insanların Rəbbidir və onları xəlq eləyir və onların işlərini idarə eləyir və həqiqətən də ölüm və yaşamaq onun əlindədir. Sağlamlıq, xəstəlik, zənginlik, kəsiblik
güc və zəiflik onun əlindədir. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Əzhibil bəs." Xəstəliyi aradan qaldır. Birinci dedi ki, ey insanların Rəbbi, sonrası dedi, xəstəliyi aradan qaldır. Yəni xəstəliyi apar və başqa bir hədisdə isə Allahumma Rabban nas muzhibal bas. Burada da həmçinin də Allah subhanahu wa taala yaxınlaşma var. Təvəssül var ki, doğrudan da xəstəliyi aparan ancaq odur. Və xəstəlik də yalnız və yalnız onun izni, onun istəyi sayəsində aradan qalxır. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurdu ki, "Vəşfihi əntəş-şafi." Ona şəfa ver, şəfa verən sənsən. Burada Allahdan şəfa istəmək var. Allahdan sağlamlıq, salamatlıq istəmək var. İnsanın tutulduğu xəstəlikdən Allahdan sağlamlıq və afiyət diləmək var və həmçinin də Uca Allaha bu ismi ilə yaxınlaşmaq, yəni Əş-Şafi ismi ilə yaxınlaşmaq, bu onu göstərir ki, ona dəlalət edir ki, həqiqətən də şəfa verməkdə tək olan, buna qadir olan və əlində olan, şəfa vermək əlində olan yalnız Uca Allahdır. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə şifa illə şifa'uk." Sənin verdiyin şəfadan başqa, yəni şəfa yoxdur. Burada da bu kəlmə də onu sübut edir ki, doğrudan insan etiqad etməlidir ki, şəfa verən yalnız odur və artıq burada insanın imanı möhkəmlənir və artıq iqrar eləyir ki, qəbul edir ki, yalnız şəfa ondandır. Lakin ilac, tədavi isə olsa da belə, insan buna əl atsa da belə, Allahın yəni afiyət verməkdə bir izni olmasa, bu baş verə bilməz. Bunun heç bir faydası ola bilməz. Sonrası Peyğəmbər səhsən buyurur ki, "Şifa əllə yuqadiru səqamən." Yəni elə bir şəfa ver ki, onun xəstəliyi tamamilə aradan qalxsın. Yəni, xəstəlikdən heç bir təsir, heç bir əsər aləmət qalmasın, onun xəstəliyin heç bir səbəbi qalmasın. Heç bir səbəbi qalmasın. Və deməli, Müslimdə keçən hədisdə bir gün Cəbrail əleyhissalam Peyğəmbər sallallahu əleyhi və səlləmə gəlir və deyir ki, ey Muhammed, ağrın mı var? Peyğəmbər sallallahu deyir ki, bəli, Cəbrail əleyhissalam onu belə ruqiyə eləyir. Bismillah, ərqiyikə min kulli şeyin yu'zik, min şerri kulli nəfsin əv aynin həsid, Allahu yeşfik, bismillahi ərqik. Allahın adı ilə səni ruqi eləyirəm, sənə əziyyət verən hər bir şeydən və həmçinin də hər bir bütün nəfslərin şərindən və həmçinin də həsədli gözlərdən səni ruqi eləyirəm. Allah sənə şəfa versin və Allahın adı ilə səni ruqiyə edirəm. Və burada insan etiqad etməlidir ki, və həm bu hədisləri eşitərək insan etiqad etməlidir ki, doğrudan şəfa verən yalnız odur. Şəfa onun əlindədir. Lakin bu onu bildirmir ki, insan bununla bu hədisləri eşitdikdən sonra səbəbləri tərk eləsin. Bu hədis səbəblərə bir maneədir. Xeyr. Əksinə, insan faydalı səbəblərdən yapışmalıdır, faydalı dərmanlardan və faydalı ilaclardan yapışmalıdır və bunları tələb etməlidir. Necə ki, bu barədə Peyğəmbər sallallahu bir çox hədisləri var ki, Allah Rasulü sallallahu aleyhi ve sellem faydalı dərmanlardan istifadə etmək və onlardan yəni tutmaq barəsində bizlərə öz hədislərində çatdırmışdır. Bu arada bir çox hədislər var. Allah Rasulü sallallahu aleyhi ve sellem buyurur ki, hər bir xəstəliyin bir dəvası var. Əgər dərman, dəva, yəni xəstəliyi isabət eləyərsə, o Allahın izni ilə
o xəstəlik uzaqlaşar. Bu hədis Müslimdə keçir və Buxarıda keçən bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah elə bir xəstəlik göndərməyib ki, onunla yəni onun şəfasını göndərməsin. Yəni hər bir xəstəliyin bir şəfası vardır. Və həmçində başqa bir hədisdə bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm yanına bir bədəvlər gəlir. Ona deyirlər ki, ey Allahın Rasulu, dərman qəbul edəkmi? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, bəli. Ey Allahın qulları, dərman qəbul edin. Həqiqətən uca Allah yəni hər bir xəstəliklə onun şəfasını göndərib. Yalnız birindən başqa. Onlar soruşurlar ki, o hansı xəstəlikdir, o nədir? Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, o qocalıqdır. Və həmçində başqa bir ləfzdə deməli keçir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah yəni hər bir xəstəyi ilə bir şəfa göndərib, yəni bir dərman göndərib, onu bilən bilir, bilməyən isə bilmir. Hədis, bu hədis İmam Əhmədin Müsnədində keçir və həmçinin də Tirmizidə və həmçinin də Həkimin Müstədrəkində qeyd olunmuşdur. Və həqiqətən də bu hədislər onu göstərir ki, bu hədislərdə səbəblərin və həmçinin nəticələrin sübutu vardır. Və həmçində dərman qəbul etməyə əmr vardır. Dərman qəbul etmək təvəkkülü mənfiləşdirmir, təvəkkülə təsir göstərmir. Çünki təvəkkülün həqiqəti ondan ibarətdir ki, qəlbin, yəni Allah Sübhanə və Taalaya etimad etməsi, hansı ki, insan dünya və dini məsələlərdə faydanı əldə etmək istəyirsə və həmçində ona zərər verən şeyin dini və dünyanın məsələdə ona zərər verən şeyin ondan uzaq olmasını istəyirsə, bu arada qəlbini Allaha etimad etməlidir. Və həmçinin də bununla birlikdə insan faydalı səbəblərdən tutmalıdır. Şəri səbəblərdən tutmalıdır. Necə ki, məsələn, insan acıdığı zaman yemək yeyirsə, ona susuzluq gəldiyi zaman su içirsə, səbəblərdən yapışırsa, deməli, insan təvəkkül etdiyi zamana səbəblərdən yapışmalıdır və bunun imana heç bir mənfi təsir yoxdur. İnsan səbəbləri tərk etməlidir və səbəbləri tərk etmək və həmçinin demək ki, səbəblər boş şeydir və ehtiyac yoxdur buna və bu, təbii ki, təvəkkülə ziddir və həmçində təvəkkülü bir növ aşağılamaqdır. Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hər bir xəstəliyin bir dəvası var. Və burada xəstə üçün və həmçində həkim üçün bir rahatlıq var ki, qəlb rahatlığı var ki, hər bir xəstəliyin bir dəvası var. Hər bir xəstəliyin bir dəvası var. Belə olduğu zaman xəstə və həmçində həkim artıq dərman axtarmağa çalışır və müalicənin yolunu fikirləşirlər. Müalicənin yolunu tapmağa çalışırlar. Peyğəmbər sallallahu əleyhi və səlləm yəni o da səbəblərdən tutardı və həmçində dərman qəbul eləyərdi. Bu barədə yəni Peyğəmbər sallallahu əleyhi və səlləmin tibbinə baxmaq olar. İbn Qayyim rəhiməhullahın Zədülmüəddəki yəni Peyğəmbər sallallahu əleyhi və səlləm tibbi ünvanına baxsaq, kitabda keçən həmən bölmə baxsaq, Peyğəmbər sallallahu əleyhi və səlləmin yəni dərman qəbul etdiyini görmüş olaraq. Sonra isə bilmək lazımdır ki, insan səbəblərdən tutursa, üç şey diqqət eləməlidir. Birinci növbədə
yəni şəri və qədəri səbəblərdən tutmalıdır. Şəri yəni özünü ruqi etməli və Quran oxumalı. Və qədəri səbəblər isə məsələn insanın dərman içməsi, dərmanlar qəbul etməsi. Sonra isə ikinci isə insanın səbəblərə etimad etməməsi, əksinə nəticələrə gözləməsi və təqdir olunacaq şeyi gözləməsi və bununla birlikdə insan deməli nə etməlidir? Faydalı dərmanlardan istifadə etməlidir və həmçinin də faydalı səbəblərdən yapışmalıdır. Sonra üçüncü isə səbəblər məsələsində vacib olan insan bilməli ki, səbəblər nə qədər böyük olsa da belə, nə qədər güclü olsa da belə bilməlidir ki, bunlar hamısı Allahın qəza və qədəri ilə bağlıdır və həmçinin Allahın qəza və qədərindən xarici ola bilməz. Və insan düşünməlidir ki, nə olacaqsa, nə baş verəcəksə, onun Allah subhanahu wa ta'ala ona yazdığı qədərdəndir. Və bu onu göstərir ki, üçüncü səbəb onu göstərir ki, insan səbəblərə tam bağlanmasın, Allah subhanahu wa ta'alın qüdrətinin kamil olduğunu bilsin. Və həmçinin bilsin ki, Allah subhanahu wa ta'alanın burada istəyi vardır, istədiyi quluna şəfa verir, istədiyini isə vermir. Sonra isə Uca Allahın Əl-Cəmil ismi. Əl-Cəmil ismi Peyğəmbər sallallahu əleyhi və səlləm sünnəsində varid olmuşdur. Bu isim barəsində Səhih Müslimdə keçən bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, cənnətə qəlbində zərrə qədər təşəbbürlük olan birisi daxil olmaz. Və bir kişi buyurur ki, insan yəni sevir ki, onun paltarı və həmçinin də onun ayaqqabısı gözəl olsun. Ayaqqabısı gözəl olsun, yaxşı olsun. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, həqiqətən Allah gözəldir. Və gözəli də sevir, gözəl olanı da sevir və sonrasında buyurur ki, kibir isə haqqı inkar etmək, insanları təhqir etməkdir. Və bu isim ona dəlavət edir ki, Allah subhanahu wa ta'ala adlarında, sifətlərində, zatında, feillərində gözəldir və bu dörd mərtəbədir və dörd mərtəbədə Allah Subhanahu wa ta'ala gözəldir zatında, sifətlərində, feillərində, adlarında. Onun adları gözəldir və həmçinin onun sifətləri gözəldir, kamildir. Feilləri də gözəldir və feillərində hikmət vardır və məsləhət vardır, adillik və rəhmət vardır. Və bu da onun gözəl olmasından və gözəlliyində kamil olmasındandır. Və insan Allahın gözəl olduğunu fikirləşəndə artıq o Allahın feillərini tanıdıqda artıq irəliləyir Allah Subhanahu wa ta'ala sifətlərini tanımağa və həmçində sifətlərindən onun zatını tanımağa irəliləyir və beləliklə yəni artıq o Allah Subhanahu wa ta'alanın feillərində artıq gözəl olduğunu görəndə bilir ki, doğrudan o sifətlərində gözəldir və sifətlərində gözəl olduğunu biləndə artıq nəticə çıxarır ki, o zatında da gözəldir. Və burada artıq aydın olur ki, doğrudan da Allah Subhanahu wa ta'ala hər bir şeyində gözəl olduğuna görə doğrudan da həmd, tərif yalnız ona aiddir və doğrudan onu layiqincə tərifləmək olmaz, tərifləmək mümkün deyil. O yalnız özü-özünü təriflədiyi kimidir. Və insan Allah Subhanahu wa ta'alanın gözəl olduğunu görə o ucu Allahı sevir. Və bu Allahı sevmək də insandan iki şeyi tələb edir. Sevgi iki şeyi gərəkdirir. Ucu Allahı
gözəl olduğuna görə sevmək və bir də böyük olduğuna görə sevmək. Və Allah Subhanahu wa Taala mütləqən olaraq kamildir və Allah gözəldir və gözəl olanı sevir və bütün gözəlliklər ona aiddir və bütün ucalıqlar ona aiddir və ucalıq yalnız ondandır və buna görə də bu səbəblərə görə sevilməyə ən çox sevilməyə layiq olan Allah Subhanahu wa Taala'dır. Və biz bilirik ki, Allah Subhanahu wa Taala hər bir şeydən çox sevilməli və həmçinin də insan nəyisə sevirsə onu Allah üçün sevməlidir. Və doğrudan da yəni Allaha yəni sevgi ilə ibadət etmək və Allaha sevgi ilə boyun əymək və doğrudan da bu həqiqi qulluqdur ki, insan bunun üçün yaradılıb. Yəni, insan əgər Allahı sevirsə, insan Allaha ibadət etməlidir və doğrudan da yəni, insan sevgiyə nail olmaq istəyirsə və Allah Subhanahu wa Taala'nın qabağında qarşısında zəlil bir halda olmalıdır. Yəni, ona ibadət etməlidir. Və bu da yalnız, ibadət də yalnız ona aiddir. Və ibadət də yalnız ona edilməlidir. Və Peyğəmbər s.ə.v. buyurur ki, Uca Allah gözəldir və gözəli sevir. Və burada iki şey vardır. Birincisi, yəni Allahın gözəl olduğunu bilmək, tanımaq və ikincisi isə gözəl yolu tutmaq. Yəni Allah Subhanahu wa Taala gözəl olanı sevir. Və həqiqətən də insan bilir ki, Allah gözəldir və onun bu gözəllikdə heç bir tayı bənzəri yoxdur. İnsan Allaha bununla ibadət eləyir və həmçinin də Allahı sevir. Yəni, sözlərində, əməllərində, əxlaqında və Uca Allah sevir ki və istəyir ki, deməli, qulu yəni, doğru danışan olsun və həmçində qəlbində ixlaslı olsun və həmçində yəni, Allah Subhanahu wa Taala qəlbində Allah sevgisi olsun və Allaha dönüş olsun, Allaha təvəkkül olsun. Həmçinin onun bədən üzrə itayətli olsun. Və həmçinin də yəni Allah Subhanahu wa Taala istəyir ki, onun nemətlərini onun üzərinə görsün, yəni onun geyimində və həmçində onun yəni təmiz olmasında istəyir ki, qulunu təmiz görsün və murdar şeylərdən uzaq olsun. Və Allah Subhanahu wa Taala istəyir ki, sevir ki, qulunun üzərində onun nemətlərinin təsiri görünsün. Allah istəmir ki, qulu çirkin olsun və həmçindən murdar olsun və həmçinin də murdarlığa aid, yəni onun dırnaqlarının uzun olması və s. belə axır. Allah istəmir qulunda bunları görsün. Necə ki, bu barədə keçən bir hədisdə Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, Allah Subhanahu wa Taala sevir ki, yəni quluna verdiyi nemətlərin yəni təsirini, izini qulunun üzərinə görsün. Və bir gün yəni sahabə Peyğəmbər sallallahu əleyhi və səlləmin yanında oturur. Və Allah Rəsulü sallallahu əleyhi və səlləm onun yəni pis bir paltarda olduğunu görür. Buyurur ki, Peyğəmbər sallallahu əleyhi və səlləm həmin sahabəyə buyurur ki, həmin kişiyə buyurur ki, sənin malın varmı? Yəni pulun, paran varmı? Peyğəmbər sahabə buyurur ki, bəli ey Allahın Rəsulu. Yəni hər bir şeydən mənim malım var.
Yəni hər bir şeyin var. Və Peyğəmbər sallallahu ona buyurur ki, Allah sənə yəni hər bir maldan verib və belə olduğu halda onun yəni izi, o malın izi sənin üzərində görünsün. Yəni geyimində, keçimində, yəni səliqəli olasan və geyiminə, keçiminə fikir verəsən. Ona görə də müsəlman bu şeydə diqqət etməlidir. Geyiminə, keçiminə diqqət etməlidir. Və doğrudan da Allah Subhanahu Taala sevir ki, onun nemətləri, qullarına verdiyi nemətlər onların üzərində görünsün, qulların üzərində görünsün. Və həmsə Allah Subhanahu Taala sevir ki, gözəl olan şeyləri qulların üzərində görsün. Həmçində Allah Subhanahu Taala əgər quluna nemət veribsə, qul bu nemətlərə şükr etməlidir və həmçinin də bilməlidir ki, insanın şükr etməsi batini, daxili bir gözəllikdir. Allah Subhanahu Taala sevir ki, zahiri o gözəlliyi qulları üzərində görsün, yəni o nemətləri qulları üzərində görsün, batini gözəllik olan şükrü də qullarından görsün. Allah Subhanahu wa Taala qullarına geyimlər göndərib və Allah Subhanahu wa Taala onlar üçün geyimlər göndərib ki, onlar bu geyimlər ilə bəzənsinlər və bunları geyinsinlər, zahiri görkəmlərini gözəlləşdirsinlər. Və həmçinin də Allah Subhanahu wa Taala onlara təqvanı əmr eləyib ki, onlar daxillərini bununla gözəlləşdirsinlər. Necə ki, bu arada uzalla buyurur ki, Ya bəni Ədəmə, qad ənzəlnə aleykum libəsən yuvari səvətikum və rişə və libəsü təqvə zəlikə xayr. Ey Adəm oğulları, sizi ayıb yerlərinizi örtəcək libas və bəzək düzək nazil etdik. Təqvə libası isə daha xeyirlidir. Həmçinin başqa ayədə uca Allah buyurur ki, Və cəzəhum bimə səbəru cənnətən və xərirə. Onlara səbr etdiklərinə görə cənnəti bəxş edər və orada gecəkləri ipəklə mükafatlandırar. Və Allah Subhanahu wa Taala onları ipək paltarlar ilə onları gözəlləşdirər. Və həqiqətən bunlar hamısı gözəlliklərdir və Allah bunu sevdiyi qullar üçün tamamlayır. Bu hədiyələri sevdiyi qullar üçün tamamlayır və həqiqətən də ən əzəmətli nemətlərdən biri də qiyamət günü möminlərin Allah Subhanahu wa Taala'nı görmələri olacaq və Rəblərini görmələri olacaq. Və həqiqətən də bu ən böyük, ən üstün, yəni nail olduqları bir ən əzəmətli nail olduqları bir hədiyyə olacaq. Hansı ki, bu onların gözlərinin sevincidir. Allahı görmələri və həmçində qəlblərinin, nəfslərinin yəni xoş olmasıdır və həmçində qəlblərinin sevinməsi və üzlərinin işıqlanmasıdır. Onlara ən əzəmətli, ən böyük ikramdır. Allah Subhanahu wa Taala'nı görmək, Allah bizi onu görən qullarından eləsin. Necə ki, bu barədə həmçinin bizim etiqadımız ondan ibarətdir ki, biz qiyamət günü Allah Subhanahu wa Taala'nı görəcəyik. Allahın o gözəl cəmalını görəcəyik. Necə ki, bu barədə Peyğəmbər sallallahu əleyhi və səlləm var olan bir hədisdə cənnət əhli cənnətə girdikləri zaman Allah Subhanahu wa Taala onları buyuracaq ki, yəni sizlər üçün başqa bir şey artırımmı, başqa bir şeylər sizə verinmi, bunu istəyirsinizmi? Onlar deyəcəklər ki, ey Rəbbimiz, sən bizim üzümüzü ağartmadınmı? Bizi cənnətə salıb, bizi cəhənnəmdən uzaq etmədinmi? Və Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, hicab açılacaq və onlara bundan da sevimli bir şey verilməmişdi. Hansı ki, onlar bununla Allah Subhanahu wa Taala'nı görəcəklər. Allahı görəcəklər. Allah Subhanahu wa Taala bizləri onu görməyi nəsib eləsin.
ve həmçinin de Allah Subhanahu Teala bizleri cennete əhli eləsin. Subhaneke Allahümme hamdik. Eşhedü en la ilahe illa ent. Estağfiruke ve töbü ileyk.